Real TV-də zəhmətkeçlərin verilişinə baxırsınız. Fermerin real dostu efirdədir. Qeyd edelim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi qısaca AKİA-nın dəstəyi ilə təqdim olunur. Əsas mövzumuza keçməzdən əvvəl ötən həftəlinin aqrar mənzərəsinə nəzər yetirək. Respublikanın bölgələrində arpa biçini davam edir. İlkin mərhələdə dəmiyə ərazilərdə aparılmış əkin sahələrində arpa biçininə başlanılıb. Hər il olduğu kimi 2023-cü il taxıl biçini mövsümünə Neftçala rayonunda start verilib. Əlverişli iqlim şəraiti Neftçalada arpanın digər rayonlara nisbətən daha tez yetişməsinə səbəb olur. Bu səbəbdən respublikada ilk kütləvi biçin prosesi məhz Neftçala rayonunda başlayır. Biçinin sürətlə getməsinin səbəbi prosesə çoxlu sayda taxıl biçən kombaynin cəlb olunması. Agroservis açıq səhmdar cəmiyyəti tərəfindən əvvəldən müəyyən olunmuş tələbata uyğun olaraq Nəftçalaya digər rayonlardan əlavə kombaynlar dislokasiya etməsidir. İlk günlər biçin prosesində 105 kombayn iştirak edib. Digər rayonlarda arpa biçininin başlaması ilə əlaqədar kənardan cəlb edilmiş kombaynların bir hissəsi öz dislokasiya ərazilərinə qaytarılıb. Hazırda Nəftçalada gedən biçin prosesində 72 kombayn iştirak edir. Bunlardan 19-u Agroservis açıq səhmdar cəmiyyətinin yerli rayon bölməsinin balansında olan kombaynlardır. Agroservis tərəfindən digər rayon bölmələrindən Neftçalaya 24 əlavə kombayn dislokasiya edilib. Biçinə həmçinin fiziki və hüquqi şəxslərə məxsus 29 özəl kombaynda cəlb olunub. Rayonun arpa sahələrində biçin prosesinin iyun ayının 2-ci 10 günlüyündə tam başa çatacağı proqnozlaşdırılır. Qeyd edək ki, hazırda respublikanın 36 rayonunda arpa biçini davam edir. Arpa və taxılın ə e, biçinində təxminən 20 günlük fərq olduğuna görə ilkarpa burada yetişib və burada biçin prosesi artıq e, sürətlə davam etməkdədir. Ümummülldə respublika üzrə bu il 1 milyon hektardan artıq sahədə taxıl yaşına aparılıxdır və e, taxıl biçininə hazırlıq prosesləri tam şəkildə başa çatıbdır. E, texnikaların silokassa sahəyə keçilib. Ümummülldə bu il 2000-ə qədər taxıl digan kombaynın biçin prosesində iştirakı gözlənilir və rayonların tələbatına uyğun olaraq artıq e, kombaynlər xüsusi aqro servis tərəfindən rayonlara dislokasiya olunub. Hazırda 30-a yaxın rayonlarda e, kiçik sahələrdə biçin prosesi gedir. Hava şəraitinin imkan verəcəyi təqdirdə təxminən iyun ayının ortalarında mütləvi biçinə e, tam şəkildə start verilmiş sayılacaq və Kürdəmir, Gövəsvar, e, e, Sabirabad, Saatlı Saleyman və Naxçıvan rayonlarında ən çox bitsin aparılır. E, bu da yenə dediyim kimi iqlim şəraitindən asılıdır. Təbii ki, bitim prosesini optimal müddətdə başa çatdırmaq planlaşdırırıq. Ötən il ümumilikdə respubikada taxıl bitimini rekord müddətdə, yəni 45 gündə başa çatdıq. Bu il də həmin göstəricini təşkil etmək niyyətimiz var. Taxıl biçini prosesinin idarə olunması məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyində və Dövlət Aqrar İnkişaf Mərkəzlərində qərargahlar yaradılıb. Biçinin optimal müddətdə başa çatdırılması, məhsulun vaxtında və itkisiz yığılması üçün Nazirliyin prosesdə iştirak edən qurumlarının fəaliyyətləri qərargah tərəfindən koordinasiya olunur. Taxıl biçinin gedişi ilə bağlı vəziyyət gündəlik olaraq nəzarətdə saxlanılır və operativ zəruri tədbirlər həyata keçirilir. Azərbaycanda toxumçuluğun inkişaf etdirilməsi məqsədi ilə Dövlət Toxum Fondunun tabeliyində Ağcaqəbədi, Tovuz, Xaçmaz, Şəki və Qobustan rayonlarında dənli bitki toxumlarının emalı müəssəələri fəaliyyət göstərir. Hər il olduğu kimi bu il də zavodlar mövsümə tam hazır vəziyyətə gətirilib. Zavodların operativ və fasiləsiz fəaliyyəti üçün müvafiq tapşırıqlar verilib. Tohum emalı zavodlarında yerli iqlim şəraitinə və xəstəliklərə davamlı toxumların emal edilməsi, fərdi toxumçuluq təsərrüfatlarından tədarük olunan toxumların təmizlənməsi və qablaşdırılması həyata keçiriləcək. Toxumçuluq fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslər zavodlara müraciət edə bilərlər. Tohum emalı zavodlarında kənd təsərrüfatı məhsulları istehsalçılarına xidmətlər növbəlik prinsipi ilə həyata keçiriləcək. Zavodların emal gücü saatda 5 tondur. Burda quraşdırılan qurğular vasitəsilə emal olunan toxum materialını digər ənənəvi qurğulardan fərqli olaraq 98% təmizləmək mümkündür. Zavodlarda quraşdırılmış 3000 tonluq silo qurğularının əsas funksiyası təqdim olunan toxum materialını qəbul edərək emal xəttinə davamlı ötürülməsi və həmin qurğularda saxlanılan toxumun digər ərazilərə daşınması üçün avtomobillərə asanlıqla yüklənilməsini təmin etməkdir. Mövsüm başa çatdıqdan sonra Dövlət ehtiyacı üçün tədarük olunmuş toxumun ehtiyatı bu qurğularda təhlükəsiz saxlanılır. Qeyd edək ki, dənli bitki toxumlarının emalı zavodları mövsümdə toxum istehsalçılarının yüksək reproduksiyalı toxumlarla təmin edilməsində vacib rol oynayır. Fermerin real dostu davam edir, əziz və zəhmətkeş vermirlər. Bu gün taxıl biçindən danışacağıq. Taxıl biçini ümumiyyətlə taxıl sahəsi Ölkəmizin strateji kənd təsərrüfatı sahələrindən biri sayılır və təxminən 1 həftəyə yaxındır ki, ölkədə taxıl biçini start götürür. Bax bu mövzuda sizi də elə məni də maraqlandıran sualları qonaqma ünvanlayacağım. Qonağım Agroservis Açıq Səhmdar Cəmiyyətinin İdarəetməsinin Sədr müavini İlyas Həsənovdur. İlyas müəllim sizi salamlayıram. Fermerlərin görüşünə xoş gəlmisiniz. Xoş gördük. Çox sağ olun. Təşəkkür edirəm dəvətə görə. İlyas müəllim qeyd etdiyim kimi Ölkəmizin kənd təsərrüfatı həyatında vacib bir dövrə qədəm qoymuşuq. Taxıl biçini artıq start götürüb başlayıb. Ümumi proses nə yerdədir? Bu günə də görülən işlər və bundan sonra görüləcək işlər nədən ibarət olacaq? Buyurun. Məlum olduğu kimi bir müddət əvvəl biz bu verlişdə bir daha görüşmüşdük. O zaman taxıl biçinindən hazırlıqdan danışırdı. Bəli, ondan danışırdı. O proseslərdən danışırdı. Artıq o proseslər yekunlaşır və biz ə e, taxıl biçini mövsümünə qədəm qoymuşuq. Bəli, taxıl biçinin özü qədər hazırlıq prosesi də çox vacibdir. Çünki e, biçim prosesinin uğuru yaxşı hazırlıqdan keçir və bu hazırlıq e, sezonu artıq cari ilin əvvəlindən başlayır. Bildiyiniz kimi mexanizatorlar hazırlanır, texnikalar hazırlanır, e, tədbir, tədbirlər planları hazırlanır və idarəetmə necə olacaq, koordinasiyalı fəaliyyət necə təşkil olunacaq istiqrarlıqla işlər aparılır. Təbii ki, burada hazırlığın ən vacib mərhələsi texnikaların hazırlığı ilə bağlıdır. Aqressiv əsaslı dər cəmiyyəti yerli bölmələrinə, rayon bölmələrinə ayrılmış e, taxılıqan kombaynların e, mövsümə hazırlığı üçün artıq işləri yekunlaşdırmışdır. Kombaynlar artıq saz vəziyyətdə 670-ə yaxın e, aqressiv əsaslı məhsus kombayn yerlərdə fəaliyyət göstərəcək. Təbii ki, burada ə e, cəmiyyətin kombaynlarla yanaşı özəl və hüquqi və fiziki şəxslərdə olan kombaynlarda çox vacib əhəmiyyət kəsb edir. Ümumilikdə 2000-ə yaxın kombayn bu bitçin prosesinə cəlb edilməsi gözlənilir ki, onlardan da 670-i dediyim kimi cəmiyyətə məxsus kombaynlardır. Bu kifayət eləmirmi? Ümumiyyətlə bu rəqəm təxminən ölkəmizin taxıl bitçinini uğurla nəticələndirməyə yetinməz. Dislokasiya planı qurulmuşdur və dislokasiya planı uğurla icra edildiyi təqdirdə bəli kifayət edəcək və ə taxıl sahələri müvafiq qaydada vaxtında yığımı həyata keçiriləcəkdir. Ə, hər il olduğu üçün bu il də vahid plan əsasında kombaynla idarə edilməsi olacaq. Hazırlıq prosesindən danışmışdım bu ə, mexanizatorlarda cəmiyyət tərəfindən bütün bölgələrdə görüşlər keçirdiyik. Biz onlara növbəti mövsümdə ə, diqqət etməli olduqları məsələlər bizim təşkili ilə tələb olunan, qalan qarşısına qoyulan tələblər, həmçinin onların hüquqları, fermerlərlə ünsiyyət zamanı nələrə diqqət yetirməldinə, bunlarla bağlı mütəmadi görüşlər keçirildi bütün bölgələrdə və bu görüşlərdə mexanizatorlar bir daha diqqətinə çatdırıldı ki, bizim əsas hədəfimiz, məqsədimiz fermerlərin əkin sahələrində yetişdirdikləri taxılın vaxtında və etksiz yığımını təmin etməkdir. Artıq hazırlıq işlərinin digər bir mərhələsi. Belə deyək, yerlərdə Dövlət Aqrar İnkişaf Mərkəzlərində biçinlə bağlı qərargahlar qurulub. Yerlərdə bu qərargahların məqsədi bilavasitə Aqroservis ASC-nin yerli bölmələri ilə birlikdə operativ şəkildə biçin prosesində yaranıb biləcək hər hansı bir problemi anında müdaxilə etmək, həmçinin ümumi lilikdə e, rayonlar arasında biçinin nəzarətini təşkil etməkdən ibarətdir. E, bütün hazırlıqların nəticəsində artıq biz başa çatdırmışıq. Artıq taxıl biçirin mövsümünə qədəm qoymuşu və hazırki mərhələdə hamımızın istəyi odur ki, bu qarşımızdakı təxminən bir 40-50 gün ərzində maksimum əsas sahələrdə biçinin başa çatdıraq və yığılmış məhsul fermerlərə təhvil verilsin. Ən əsas məsələ təbii ki, hə. fermerlər üçün bol bərəkətli bir mövsüm olsun, taxıl biçininin nöqteyi nazarından. Bilirik ki, Elias müəllim biçində bu dislokasiya planı deyilən bir sistem var, bunu tətbiq edirsiniz. Və xüsusən də bu sistemə GPS, bu avadanlıqlar, yəni müasir GPS izləmə qurğuları nəzarət edir. Bu innovativ yanaşma biçiminin sonda gedişatına və müsbət, ə, yəni sonluqla nəticələnməsinə hansı formada təsir edəcəyi maraqlıdır. Bir qədər əvvəl də toxunduğum məsələyə bəli, dislokasiya. Daha detallı hə, biraz danışaq, maraqlıdır ümumiyyətlə bəl. bu GPS və digər ə, yanaşmalar. Bu dislokasiya planı məsələsi ondan ibarətdir ki, Kombayn bahalı texnikadır və məlum olduğu kimi bu xüsusilə e, sırf ixtisas belə sahəvi texnikadır və bu texnika sırf taxıl bitsin, dənli bitkilərin yığımında istifadə olunur. Yeri gəlmişkən biz kadrlarda onlardan birini görürük. Bəli, bəli. E, Sampo e, adlandıradıysam, bu 2065 modeli. Bəli, bəli markalı kombayndır. E, bu kombaynlar bizim əsas məqsədimiz odur ki, ölkəmizin təbii iqlim e, xüsusiyyətlərinə uyğun olaraq bitim başladığıca kombaynları maksimal şəkildə biçin gedilən ərazilərdə cəmləşdirir. Dislokasiya mahiyyətidir və qısa müddət ərzində orada məhsulun yığımını həyata keçirir. Yəni məlum olduğum kimi ilk növbədə biçin aran rayonlarında başlayır. Neftçala, Kürdəmir, Sabrabad, Salyan, Saatlı, daha sonra bütün aran zonasında biçin başlayır və oraya biz ilk növbədə dağətəyi zonada, dağlıq zonada olan kombaynlarda cəlb edirik ki, orada Dağətəy dağlıq zonada hələ biçin başlamayıb. O kombaynlar aran zonasında artıq biçinəyə keçirilən yerlərdə biçini təşkil etsinlər və bunun dislokasiyanın əsas mahiyyəti istifadəsiz kombayn qalmasın. Daha sonra aran zonasından sonra dağətəy zonalarda biçinə başlandığıca Artıq aran zonasında bitmiş sahələrdən kombaynlar dağlıq zonalara çəkilir. Eyni qaydada artıq dağlıq zonunda bitsin zaman da bəli, ən son mərhələdə kombaynla uğur aparılır. Təbii ki, bu e, kifayət qədər geniş koordinasiya və birgə iş tələb edir. Çünki kombaynlarda ağır texnikalarda onların idarə edilməsi, nəzərdə tutulan yerə aparılması İqlim hava şəraitini nəzərə alınmaqla qısa müddətli ərzində qərarlar verilməlidir və bunun üçün də bizim əsas e, alətlərimizdən biri GPS qurğulardan, silah ki, kombaynlara qoşulub və GPS qurğular vasitəsilə biz e, mərkəzdən kombaynların harada fəaliyyət göstərdiyini, hansı sahələrdə olduğunu birik üzdə görürsüz. görürük və biz artıq ə hansı zonaya ayırdığımız kombaynın real olaraq həmin zonada işləyib-işləmədiyini və ya o yerə çatması üçün bəli budurmu gördüyümüz planlarda indi bu bir-bir əməkdaş bəli xəritə vasitəsilə bir-bir orada kombaynla hərəkət Kombaynların yerləşdiyi ərazilərdə bəli yerləşdiyi ərazilərdə yaxınlaşdırdıqca uzaqlaşdırdıqca daha detallizasiya olunmuş bir təsvirlər də görünür orada Həmin o təsvirlərdən artıq biz bilirik ki, hansı kətlə neçə kombayn, ağrəservisin kombayn artı işləyə. Və biz artıq ona uyğun həmin rayon üçün proqnozlarımızı da verə bilirik, nəça gün ərzində yığımda çıxa bilərik, ümumiyyətlə orada fəaliyyəti necə qurmalıyıq. Çünki əvvəldən ə, məlumatlar olur sizdə ki, məsəl üçün Sabirabad üzrə nə qədər ərazidə taxıl var, arpa var, buğda var, nə qədər biçiləcək və neçə günə biçilə bilər. Bəli, bəli. Təkcə Sabirabad rayonun özü yox, kənd bəkənindədir. Bəli, kənddə. Bəli, kənd bəkənində olmalı, çünki kəndlərin özündə spesifik xüsusiyyətləri var. Orda uzaqlıq, yaxınlıq məsələləri var, e, sahələrin yerləşmə areyalı məsələləri var. Bunlar hamısı planlaşdırma zamanı nəzərə alınır və burada bizim yerli qurumlarla e, dövlət əqrar inkişaf mərkəzlər sıx iş planı qurulur. Çünki yerlərdə olan bilavasitə onlardır və onlardan daxil olan məlumatlar, həmçinin bu gün interaktiv e, e, belə deyə alətlər vasitəsilə daxil olan məlumatlar əsasında vahid lokasiya planı qurulur. Çünki dahi dislokasiya planı bu innovativ alətlər olmadan idarə etmək mümkün deyil və bu GPS nəzarət sistemi bizə bu işləri görməkdə çox kömək edir. Çox gözəl. Davam edəcəyi maraqlı məlumatlar çatdırırsınız. Minnətdaram sizə. Yeni qoşulanlar üçün qeyd edeyim ki, dəyərlilə zəhmətkeş vermərlərimiz taxıl biçindən danışırıq. Əminəm ki, aranızda bax hal-hazırda sayəsində o bol bərəkətli taxıl, buğda, arpası olan fermerlərdə var. Ona görə də diqqətli olun. Bizə baxın, bizi izləyin, bizi dinləyin. Aqroservis Açık Səhmdar Cəmiyyətinin İdarəetməsinin Sədri müavini İlyas Həsənov qonağımdır. Biz taxıl bitkisində yaranıla biləcək hər hansı bir çətinliklərdən fermerlərə məhz sizin qurum tərəfindən göstərilən dəstəkdən və bütövlükdə dövlətin kənd təsərrüfatı nazirliyinin bu işə dəstəyindən danışırıq. Qaldığımız yerdən davam eləyəcəyik. Bilirsiniz ki, verilişdə suallar yalnız mənə aid deyil. Fermerlərin də sualları gəlir ara sıra. O sualları biz müvafiq olaraq qonaqlarımıza çatdırırıq. İcazənizlə indi bir sual var. Onu səsləndirim, cavablandıraraq sonra söhbətimizə davam eləyərik. Zakir Məmmədov adlı fermer Şəki-dən bizə yazıb ki, mənim 10 hektar arpa sahəm var. Qonşumda isə bu 25 hektardır. Bilmək istəyirəm ki, birinci kimin sahəsi biçiləcək? Çox maraqlı sualdır. Ümumiyyətlə biçin dövründə də bu tipli suallar bizə də çox, çox daxil yəinkan. olur. Bənzər suallar. Çox sevindirici hal ondan ibarətdir ki, artıq bizim regionlarda biçin zamanı kəndlərdə kombaynlər olur. Artıq suallar daha çox növbəlliklə bağlı olur. Yəni, növbəlliklə də bağlı danışacaq. Bəl, Elə bu da növbəlliklə bağlıdır. Bəli, növbəlliklə bağlı, növbəlliklə bağlı bəl. sualdır. Biz ümumiyyətlə fermerlərlə də, mexanizatorlarla da, ümumiyyətlə bütün regionlarda biçinlə əlaqədə söhbətlər aparanda biz bayaq vahid dislokasiya planından danışdıq. Orada Hı -hı. ən vacib nüanslardan da biri növbəllik idi. Növbəli biçin ondan ibarətdir ki, yəni kombayn bu kənd yerlərində bunu daha da gözəl bilir. Kombayn ə kəndin əkin sahələrinə daxil olduqda bir nöqtədən ardıcıllıqla digər nöqtəyə kimi biçimini təşkil etsin. Təbii ki, burada istisna hallar da olur. Məsələn, biz həmişə dəmir yolu ətrafında, şosse yolu ətrafında olan sahələrin biçiminə də önəmlilik veririk, çünki orada yanğın təhlükəsi kimi məsələlər də var. Və o baxımdan biz çalışırıq ki, sürətlə bunu icra, icra edirik ki, icra orada lazım. artıq o quru Ə, taxıl qalmasın çünki yağırın riski də var. O baxımdan növbəlliyi biz təmin edirik. İndi vətəndaşın sualına gəldikdə isə 10 hektar yoxsa 25 hektar? Orda o sual <laughs> növbəlliklə birinci növbədə hə, fərqi, fərqi yoxdur. yoxdur. Biçin ardıcıllığı necədirsə o ardıcılıqla biçin təşkil olunacaq. Ancaq əsas əmin ola bilərlər ki, sahələr biçiləcək, kombaynlar dislokasiya nəticəsində Şəki rayonunda hələ ki intensiv şəkildə başlamayıb biçin bir qədər sonra başlaya biləcək. Bəli, görə... bəli. Düz oran aran zonalarda, ancaq bəli, hələ intensiv başlamayıb, ancaq şəki Azərbaycanın ən böyük təxilçilik rayonlarından biridir, bilirsiniz. Həli. Və o baxımdan biz bizim ora daimi o rayonlar, o cür böyük rayonlar üçün də xüsusi planlarımız var və kombaynla ona cəlb edilməsini təşkil edirik. Sahələr biçiləcək, arıcılıqla biçiləcək. Yerlərdə müvafiq idarət strukturları kəndlər üzrə növbəllik qrafiklərdə təşkil edilir, müəyyən növbələr də düzülür. Əsas məsələ odur ki, texnika cəlb olunsun və sahələrin vaxtında biçilməyə də keçsin. Silyas mənim belə bir sual verim. E, Fermerlərdən yəqin ki, sizə də belə bənzər suallar daxil olur və ya hətta mən özüm də şahid olmuşam insiyyət döyəndə bu bölgələrdə fermerlərlə. E, Olurmu ki, məsələn e, Combine sürən deyək ki, mexanizator sizə aid olan və yaxud da fərqi yoxdur, özəl. Onlar e, bu növbəli prinsipini hansısa məqamda pozurlar və yaxud da GPS-siz həndirlirlər, belə deyə də kobud desək və e, bu məsələlərdə bir balaca e, vahid o dislokasiya planına riayət etmirlər. Yəni e, bunu nəyə əsasən deyirəm? Bəzən fermerlərdən müraciət gəlir ki, Ə tutalım mənim ərazim yox digər bir qonşusunun və yaxud da digər kənddəki bir şəxsin ərazisi daha tez yəni biçildi. Yəni bu hallar subyektiv yanaşma ilə yəqin ki, olmur. Bunun bir nəzarət sistemi var. Amma müraciətlər, bənzər müraciətlər daxil olur, əminəm ki. Bəli, belə hallar ola bilər. Təbii ki, indi texnikadır, mexanizator əllərə e artıq müvəqqəti istifadə verilmişdi. Ancaq burada əsas məsələ ondan ibarət ki, bu cür hallara çox sıx sərt nəzarət var və ciddi nəzarət var. Ciddi var. Biz, e, həm bizim tərəfimizdən, həm yerlərdə aidiyyəti qurumlar, dövlət təqaüd inkişaf mərkəzləri və yerli bölmələr vasitəsilə nəzarət var ki, növbərlik prinsipi pozulmasın. GPS qurğulara müdaxilələr artıq son illərdə demək olar ki müşahidə olunmur və artıq mexanizatorlar da bilirlər ki, bu qurğular onların əksinə xeyirnədir. Çünki onlar da hər hansı bir anlaşmazlıq yarananda da GPS qurğular vasitəsilə ya, bütün mübahisələr qəti şəkildə çözülmüş olur. O baxımdan hər kəs onun işləməyində maraqlıdır. Bu cür e, növbəlliklə bağlı suallar olduqda, məsələlər olduqda da biz də hal müdaxilə edirik, həm də yerlərdə bizim nümayəndələr vasitəsilə müdaxilə edilir və məsələlər e, öz həllini tapır. Əsas artıq hər kəsdə əminlik var ki, texnikalar mövcuddur, var, sahələrdədir və çalışır. və çalışır və əsas hər kəs bilir ki, sahəsi bitiriləcək. Bu prinsip, bu Ə, əsas qayə, əsas tutulduqdan sonra qalan o subyektiv mülahizələrdə qısa müddətlərdə öz həllini tapır. Bir də Elyas məm, e, toxundunuz qismən istəyirdim daha detallı qoy fermerlərimiz üçün tam aydın olsun. Bu növbəllik prinsipi hansı e, kriteriyalarla, yəni hansı e, nəyə görə müəyyənləşdirir? Yəni sıralama. Məsəl üçün tutalım Sabirabadın hər hansı bir Əliyabad kəndində şərt olaraq deyirəm təbii ki, ən ilkin əvvəli birinci əlinin sayəsi biçiləcəy sonra vəlinin. Yəni bu maraqlıdır əraziyə görəmi, yoxsa nəyə? Əsasən yoxsa sياhı yerli belə deyə də icra strukturları daimlərlə birgə belə deyə də burada yəqin ki fermerlərin kiçik və orta belə deyə də fermer təsərrüfatında məşğul olması da bəlkə səbəblərdən biridir. Orta daha iri fermer təsərrüfatlarında kombayn tapmaq və onu sahəyə ə e, biçin üçün yollamaq nisbətən daha e, asandır deyə düşünürəm, bəlkə amma siz daha dəqiq da deyirsiz. E, bəli, biz bundan öncə öncəki görüşdə də bildirdiyimiz kimi, Agrosebs ASC-yə məxsus kombaynlarla ilk növbədə 50 hektara kimi sahəli olan fermerlərin sahələrində biçinməyə hətta keçirdilə. 50 hektara bəl, qədər bəl, ilkin mərhələdə. Bəli, ilkin mərhələdə, çünki xırda və orta fermerlərin belə deyək, kombaynlara çatanlığını təmin etmək üçün ilk üç növbədə həmin fermerlərin sahələrinə biz biçin təşkil edirik. Zaten ölkəmizdə də bu tifermerlərin sayı həddən artıq çoxdur, çoxdur və, əs, və əksər hissəsi bu e, e, kateqoriya aiddir. Növbəlliyə gəldikdə isə burada təbii ki, bu kombayn müvafiq kəndə daxil olduqdan sonra orada əhalinin, insanların özünün də illərlə boyu formalaşmış bəlli bir biçin ardıcıllığı var. Dəli. Yəni bu artıq e, burada və həm də bunu qəbul edirik. Bəli, həm həm o icmanın o məsələyə yanaşmasında mühəndis Məhəmməd kəsb edir. Bundan başqa yerlərdə yerli icazə nümayəndəlikləri daimlərlə besdə növbətçilik qrafiklərində tutulur və bu qrafiklər əsasında da e, biçin prosesi təşkil edilir. Və burada əsas prinsip budur ki, kombayn ağır texnikadır. Kombaynın kəndin bir tərəfindən digər tərəfinə ziqzaqvari ki, gedişləri həm o kəddə biçinin gedişinə uzanmasına səbəb olur, həm də onun məhsuldarlığına səbəb olur. Hı -hı. Kəndin bir başından əkin sahələrinin bir tərəfindən digər tərəfinə növbəli şəkildə biçin həm biçinin tez başa çatmasına səbəb olur, həm də orada itkisiz, vaxtında, səliqəli şəkildə işin yekunlaşması ilə gətirib çıxarır. Bu baxımdan bizim əsas prinsipimiz odur ki, ardıcılıqla. Burada e, kim nüfuzludur və ya kimin sahəsi daha böyüşdü. Burada əsas prinsip o deyil. Həmo bərabər şəkildə, növbəli şəkildə ardıcızlıqla, bəli, heç kimin hüququ pozulmadan və həmin o kənddə yaşayan insanların razılığıla, bəli, qarşıladığı sxem əsasında o iş təşkil olunur. Və bu çox gözəldir ki, yəni fermerlərlə, insanlarla, sıravi zəhmətkeşlərlə, va bu görürük kadrları buğda yığımıdır yəqin ki, buğdanı əllərinə götürüb və bu bol ə, ruzi bərəkəti həm özü üçün, həm də ölkəmiz üçün toplayan insanların maraqları və onların arzuları və istəkləri də nəzərə alınır ki, əminəm alınır tərəfinizdən. Bu çox vacibdir. Fermerlərin narazı olmaması əhəmilidir ki, yəni evet. fermerlər düşünsünlər düşünməsinlər ki, burada hər hansı bir subyektiv yanaşma var. Obyektiv şəkildə hər kəs tərəfindən və yerli belə deyirəm, icmalar, kəndlərdə, yerli qurumlar, rayonlarda, icra qurumları tərəfindən qarşılıqlı anlaşma şəklində bir siyasət formalaşdırılır. İlyas müəllim dediyi kimi, eyni zamanda o siyasət əsasında sırayla ardıcıllıqla bu işlər icra olunur. Burada bir şeyi nəzərə almaq lazımdır ki, doğru vurğuladınız əvvəldən. Kombayner bax biz görürük də New Holland. Çox böyük, e, kifayət qədər həm də yəqin ki, çəkisi olan Nalır, və hərəkət lojistikası çətin olan bir e, kombayndır və bunun bir kəndin daxilində və hətta bir rayonun daxilində müəyyən bir ərazini qət etməsi, getməsi e, kifayət qədər vaxt ala bilər. Bu şeyləri də nəzərə almaq lazımdır. Əli. Bəzən obyektiv səbəblər var. Düzdürmü? Elədir, elədir. Əlbəttə e, ki, kombaynlar dediyimiz kimi ağır texnikadır. Bunun hərəkəti özü kifayət qədər vaxt tələb edir. Siz fermerlərin müraciətlərlə bağlı bir məsələndiniz. Biz də çarı mərkəzdə fəaliyyət göstəririk. Hə, çox gözəl. Bəli. Çarı mərkəzdə fəaliyyət göstərək, Kəçə Nazirliyinin çarı mərkəzi və fermerlərdən mütəmadi ora müraciətlər də daxil olur və o müraciətlər də bizim işimizi qiymətləndirmək üçün bizim üçün bir indikatorlardan biridir. E, çünki həm müraciətlərdən artıq biz bilirik hansı kətdən, hansı formada də vəziyyət həm də ə, bu bir geri dönüş mexanizmidir. Biz di bayaqdan danışdığımız məsələlər bizim fermerlərin istiqamətlərinə fəaliyyətimizi əks əks etdirir. Ancaq orada bir əks əlaqə də olmalıdır və o əks əlaqə bizə çağrı mərkəzi vasitəsilə də gəlir, digər e, bilavasitə sosial mediadan, aqraservisdən yerlərdə nümayəndələrimiz vasitəsilə bizim fermerlərlə bütün əməkdaşlarımızın sıx əlaqələri var. Tanınmış fermerlərlə, tanınmış mexanizatorlarla onlardan gələn məlumatlar bizim üçün çox dəyərlidir. Çünki bizimizin belə deyək, formalaşmasına çox vacib təsir edir. Və o çağrı mərkəzində də biz gələndə vətəndaşlara növbərliklə bağlı müraciətlərdə biz daim o növbərlik prinsipini xatırladır və özlərinə də deyirik ki, müraciət daxil olduqdan sonra 3 gün ərzində biz onların dediyi ərazidə biçini təşkil edəcəyik. Çünki 3 gün ərzində çox zaman elə növbə də həmin o e, e, əraziyə sahəyə gəlib çatır. Həmçinin o kombayn dediyimiz kimi ağır sahə e, texnikadadır və onun bir sahədən çıxarılıb digər sahəyə aparılması da Xilasda həm vaxt apar, həm də bir işi yarımçıq qoyub digərində keçmək hər iki işin natamam şəkildə başa çatmasına səbəb ola bilər. Bir də sual verim, yaddımdan çıxmamış Elyas müəllim. Fermer yalnız aqroservisin kombaynla istifadəni gözləməyə də bilər, doğrudurmu? Yəni xüsusi şəkildə özü də istədiyi bir şirkətə və yaxud kiməsə müraciət eləyə bilər. Bu qaydalar necə tənzimlənir ümumiyyətlə? Ümumiyyətlə bildiyiniz kimi kənd təsərrüfat texnikalarının satışı ilə bağlı ölkədə dövlət dəstəyi mövcuddur və kənd təsərrüfat texnikaları, o cümlədən təxliyiqan kombaynların satışına dövlətlər tərəfindən 40% həcmində güzəş e, təklif olunur. Cənab prezidentin e, 2018-ci il 410 nömrəli fərmanın əsasən e, aqrar kredit və inkişaf agentliyinin vəsaitlərindən istifadə qaydalarına uyğun olaraq fermerlər güzəşlü şəkildə texnikaları əldə edə bilərlər və bu həqiqətən də kənd təsərrifatında çox e, böyük bir dönüş yaratmışdır. Çünki artıq özəl şəxslər də texnikalara əldə edə bilirlər. Onlar həm öz sahələrində həmin texnikanı istifadə edirlər, həm Yardım də, də ictariyə verə bilərlər. İcarə ver və ya özü də servis xidməti də göstərə bilər belə fermerlərə, özəl kombaynlara və ölkədəki mən bayaq rəqəmləri də səsləndirdim. 2000-nə yaxın kombayn e, e, bir Çinə cəlb ediləcəksə, onun 670 ədədi aqrar servisində qalan kombaynlar ilə özəl şəxslərə məxsusdur. Və təbii ki, özəl şəxslər də biçin zamanı e, fermerləri də həmin kombaynların öz sahələrinə cəlb etməkdə, onlardan xidmətlərindən istifadə etməkdə sərbəstdirlər və biz də daim çalışırıq ki, özəl kombaynlar e, biçində maksimum fayda götürməklə işləsinlər. Həm fermer üçün faydalı olsun, həm həm də o texnikanın sahibi üçün faydalı olsun ki, o da həmin o texnikanı istifadə edib oradan müəyyən gəlir gətirərək onun ödənişini də vaxt-vaxtında lazım qaydada həyata keçirə bilsin. Bu baxımdan ölkədə özəl kombaynların, özəl mexanizatorların, özəl fiziki şəxslərin kombaynların biçim prosesinə ə belə də qatqısı faydası, faydası çox güclüdür və edir. bu aqroservis asisən kombaynlarla birlikdə bir e, vəhdət şəklində bütün bütün bu biçin kampaniyası təşkil olunur. Yəni ki, müəyyən proses zamanı sizin tərəfinizdən, qurumunuz tərəfindən onlara da müəyyən tövsiyələr, qarşılıqlı anlaşmalar olur ki, bu prosesdə yəni dediyiniz kimi vəhdət şəklində iş B icra olunur. Bəli, bəli. Əlbəttə, bizim elə əsas məqsədlərimizdən də biri odur ki, özəl kombaynlarda daim öz fəaliyyət göstərdikləri rayonlar arasında maksimal dərəcə işləsinlər, ondan sonra digər rayonlara da biçinə getsinlər. Biz Təbii ki, onlar sərbəstdirlər. Biz onlara inzibati metodlarla hər hansı bir şeyi Bəl, tətbiq edə bilmərik. Edə Ancaq biz onu tövsiyə təklif edirik və həqiqətən də bu e, qarşılıqlı anlaşma şəklində də bu məsələlər tənzimlənir. Çünki onlar da maraqdadılar ki, öz yaşadıkları, öz e, mənsub olduqları rayonların da biçinini təşkil etdikdən sonra digər ərazilərə keçsinlər və bu özəl kombaynların bu şəkildə işləməsi sonda biçin prosesinin özünü də faydalı olmasına gətirib çıxarır. Çox gözəl. Təxminən 1 də yaxındır. E, belə deyim, biçim başlayıb. Qarşıda bir təxminən ay yarısına qədər vaxt var təqribən e, müddət, düzdürmü? Səhv eləmirəm. Bəli, doğrudur. E, və biz bu müddətdən sonra yəqin ki, sizinlə təkrar görüşəcəyik. Artıq biçinin yekunları, ölkəmizdə nə qədər taxıl biçindi, vəziyyət nə yerdədir. E, i̇ndilik, bu günlük və bu anlıq Fermerlərə bir çağırışınız, bir sözünüz, bir tövsiyəniz, məsləhətiniz və həmçinin təbii ki, mexanizatorlara bir sözünüz varsa eşidəyiz sizi. Təbi biz prosesinə başlanırcındayıq. Getdikcə biçin prosesi daha da intensivləşəcək. Mənim çalışım ondan ibarət olardı ki, hər olduğu kimi bu il də növbəlliyə əməllikdə növbəllik qaydasında biçin təşkilinə hər, e, hər həm mexanizadlar, hər fermerlər öz töhfəsini versin. Digər tərəfdən kombaynların işlənməsi üçün sahələr də həm yanğın təhlükəsinin nöqteyi-nəzərindən, həm aqrotexniki nöqteyi-nəzərindən hazır olsun ki, kombaynlar orada daha tez və səmərəli şəkildə itkisiz yığımı təşkil edə bilsinlər. Təbii ki, kənd əməkçiləri, fermerlər, zəhmətkeşlər taxılın becərilməsi biçininlə bağlı hər kəsdən də daha yaxşı məlumatlılar. Onlar öz işlərini gözəl birlər. Əsas bizim üzərimizə düşən odur ki, biz onlara lazımi qaydada, lazımi formada xidmət göstərək. Orada biçinin təşkilinə, həm özəl kombaynların cəlb edilməsi, həm aqroservisin kombaynların cəlb edilməsi ilə fermerlərin o e, bezərdikləri məhsulu vaxtında, səmərəli yığımına biz də e, öz dəstəyimizi göstərmiş ola bilərik. Əsas məsələ budur. Bəli. Mən sizə təşəkkür edirəm. Bu çətin, həm də məsuliyyətli, eyni zamanda şərəfli bu qarşıdakı aylarda, xüsusən bu aylarda işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun, minnətdaram. Sağ olun. Dəyərli fermerlər, əziz zəhmətkeşlər, taxıl bərəkətdir, taxıl həm də ölkəmiz üçün strateji bir sahədir. Kimin kə arasında arpa, buğda, taxıl bitkiləri becərilir və biçilir artıq hazırda onlara xüsusi səbir, təmkin Arzulayırıq çox yaxın zamanlarda inanırıq ki, həmin ərazilərdən elə özünüz üçün və ölkəmiz üçün faydalı məhsulu, istədiyiniz o bol məhsulu toplaya biləcəksiz. Fermerin real dostu isə bununla bağlı, bu mövzu ilə bağlı ümumiyyətlə məsələləri diqqətdə və nəzarətdə saxlayacaq. Yaxın günlərdə, yaxın aylarda yenidən mövzuyə qayıdacağıq. Gələn həftə isə eyni saatda, eyni televiziyada, Real TV-də yenidən görüşərik. Hələlik